hamısı çoxu yorulub, bəlkə də bu mübarizə mübarizədən yorulub. Axı hamısı deyir ki, bizim nə vaxta qədər xoşqədəmi verilişində, zaurun hansını dinirsiniz, deyirsiniz ki, mən xoşqədəmi zauruna çıxan həkimlərin ancaq əlindəcə qalıb cəmaat. Səhiyyə sistemində çalışan yaxşı həkimlərdə mübarizə aparmaqdan bezib, bunu Kanal 13-ə müsahibəsi zamanı jurnalist Raminə Eyvaz qızı deyib, insanların yalnızca xoşqədəm və zaur kimi adamların verilişlərində reklam edilən həkimlərin əlində qaldığını deyən jurnalist bu mənzərədən utandığını bildirib. Bir yaxşı həkimləri kimdir tanıyan, kimsəsi sorğu eləyə. Axı insan xəstələ normal ola bilər, insan xəstəxanaya gedə də bilər, həkim də axtara bilər. Bizim zamanımız yaxşı həkim axtarışından gedir. Yaxşı dərmanlar, ucuz dərmanlar axtarışından gedir. Nə vaxta kimi insanlar yaxınlaşıb, yalvarışla gəlib əlində reseptlə daxil olacaq aptekə, mənim dəfələrlə yanımda olub, inansız necə xəcalət çəkmişəm. Yaxınlaşıb deyir, bir bunu yoxla da, oradakı o əzazçı xanım da deyir ki, bezmişik deyir biz yoxlamaqdan. Nə vaxta qədər bu reseptlərin pulunu hesablayıb cəmaata qaytaracaq? Nə vaxta qədər? Çünki dərman bazarı, gəlirlər siz deyən o firma dərmanları, vicdanlı əzazçılar var ki, deyir, gətirin bura, mən sizə onun alternativlərini verim, başqa ucuz dərmanları verim. İnsaflılar olanlar, ya vaxt olanlar, bəs qalan insanlar necə olacaq? Farmakologiya ümumiyyətlə bir mafiyadır. Siz təsəvvür edəmirsiniz, o da nə qədər pullar dövr eləyir. Heç bir mafiya öz hakimiyyətini əldən vermək istəməz.